İndi ümumiyyətlə yeni dövran gəlir. Maşın bazarında əməlli başlı bazar olacaq. Açığı bu ermənilərə yazığım gəlir. Deyəsən heç vaxt bitməyəcək. Hələ nəqliyyatla bağlı başqa xəbər də var. Mart ayının son verilişi ilə qarşınızdayam. Ümumilikdən mart ayı necə keçib, yəqin ki heç kimə sir deyil. Bu ayın sonu, aprelin əvvəli maşın bazarında əməlli başlı bazar olacaq. Bu söhbətə hələ birazdan qayıdacağam, səbr eləyin. Sizə indi birdən xəbər deyəcəm. Son 3 ayınız gözünüzün önündən gəlib keçəcək. Təkcə bu ilin yanvar ayında Qazaxıstandan Azərbaycana 14 ton at əti gətirilib. İndiyənə kimi Azərbaycanda at əti satılan yer görmüsünüz? Bu iddia nə qədər həqiqəti əks elətdirir bilmirəm. Bir bildiyim odur ki, hər dönər yiyəndə bu yadınıza düşəcək. Bir Benfica'nın köhnə baş məşqçisinin lənətidir, bir də Leş Tofiqin lənəti. Deyəsən heç vaxt bitməyəcək. Bir də dünyanın qərbə siyasəti heç vaxt bitməyəcək. Fransa rəsmən Ermənistanı yeni müharibəyə təhrik edir. Onlara yeni silahlar verib Cənubi Qafqazı rəsmən atəş meydanına çevirmək niyyətindədirlər. Açığı bu ermənilərə yazığım gəlir. 2-3 dənə silahı aldanıb özlərini salacaqlar zibilə. Ermənistanı heç bir halda ona aid olmayan torpaqlarda müharibə eləməyə təşviq eləmək olur. Bir dənə qurban olun bizim qonşumuza baxın da. Pisdir, köç qutar məsələləri burada keçmir. Yeni Kaledoniyanın paytaxtında Fransaya qarşı etiraz aksiyaları keçirilib. Aksiyada bizim bayraqlara da rast gələ bilərsiniz. Bildiyiniz kimi Yeni Kaledoniyanın bayrağının rəngləri eyni bizimki kimidir. Burada iki məsələ var. Ya bu Kaledoniyalılar elə bilir ki, bu ayparalı bayraq da bunlarındır. Ya da bizi də özlərinə həmfikir bilib aksiyaya qatırlar. Sən demə Fransadan tək xeyir görməyən biz deyilmişik. Bu cür neft ölkəsi ilə niyə yola getməyəsən heç anlamıram. Bizdə hətta vətəndaşın evindən də neft çıxa bilir. Bakıda bir evin zirzəmisində əməlli başlı neft olub. İndi bu evin necə bir təhlükədə olduğunu təsəvvür edə bilirsiniz? Bir ay yarımdır bu şəraitdə yaşayırlar, hələ də bir çarə qılınmayıb. Allah göstərməsin, orada nəsə bir yanğın olsa, onu söndürmək elə də asan da olmayacaq. Yox, indi bunu başa düşürəm ki, biz neft ölkəsiyik, amma da evin içində neft olmağı da... Min dənə sözümüz, söhbətimiz var. Belə həll oluna biləcək maddi məsələləri çox uzatmaya xahiş edirəm. Çöldə yavaş-yavaş məktəbin həyətində qızdı, oğlandı, voleybol oynadığımız abu-hava yaranır. Özdə kimin-kimdən xoşu gəlirdi, topu ona atırdı. Heyf o tən çağlarımızdan bizim. İndi ümumiyyətlə yeni dövran gəlir. Taksilərlə bağlı xəbər dünən gündəmə bomba kimi düşüb. Xəbər budur ki, buraxılış tarixindən 15 il keçən maşınların taksidə işləməsi qadağan olunur. İyulun 1-dən bu qanun konkret olaraq qüvvəyə minəcək. Bununla yanaşı, əlillərə məxsus olan avtomobillərlə taksi fəaliyyəti göstərmək də qadağandır. Taksilərdən nağdsız ödənişlər üçün post terminal quraşdırılacaq. Yəni qaqaş səndə kartdır, yoxsa nağdı zat söhbətləri qurtarır. Taksilər yalnız qırmızı və ağ rəngdə ola bilər. Bu xəbər çıxandan maşın satılan saytda Prius yağışı davam edir. Hələ nəqliyyatla bağlı başqa xəbər də var. Bakıda yeni elektrik avtobusu istifadəyə verilib. 5 nömrəli marşrut xəttində yeni narıncı rəydə elektrik avtobusu görə biləcəksiniz. Deyəsən nəqliyyat məsələsində köklü dəyişikliklər gedir. Parklanmanın qiyməti ilə bağlı neçə vaxtı etirazı görmüsüz də? Kim maşın var hamı başlayır ki, bu nədir? Heç arada maşın saxlayan bilirik. Bəs yaxşı, metroda olan sıxlıq, avtobusların qrafikdən kənar gəlməsi, bunlara niyə iş edirmirsiniz? Yəni rəsmən cəmaət bir-birinə bu vəziyyətdə yapışıb gedir. Yəni bir problem varsa hamısını deyin, tək özünüzə aid olanı yox. Yəni qısa desək nəqliyyat məsələsində köklü dəyişikliklər gedir. Kimin nəsə sözü olsa desin. Görək bu qərarlar bizə hansı istiqamətə aparacaq. Əlvida köhnə Priuslar, sizin üçün darıxacağıq.